Mətbuatı açıqlamasında politoloq Lilit Dallakyan deyib ki, yepiskop Baqrat Qalstanyanın rəhbərlik etdiyi hərəkatın heç bir gündəmi yoxdur. Ekspert Qalstanyanın revanşist Qarabağ planı və Rusiyaya bağlı şəxs olduğunu və onların maraqlarına uyğun hərəkət etdiyini bildirir. Stat. Hərəkat liderləri əvvəlcə hakimiyyət dəyişikliyini istəmədiklərini söyləsələr də, sonra bir saat ərzində başnazirin istefasını tələb etdilər. Bu isə o deməkdir ki, dəqiq gündəmləri yoxdur. Daha doğrusu bir gündəmlər var. Ölkədə qeyri-sabit vəziyyət yaratmaq. Yaxşı, sizin təklifiniz nədir? Deyirlər ki, əsgər durduğu yerdə qalmalıdır. Axı, bu sərhəd deyil, təmas xəttidir. Yəni, nə edək? Demarkasiya etməyək, müharibəyə gedək. Təklif etdiyiniz plan budurmu? Statın sonu. Dallakyan hesab edir ki, bu gün Qalstanyanın yanında və arxasında duran qüvvələr Rusiya yönümlü siyasət yürüdürlər. Vaqın Melkiyanın xarici siyasətdə kəskin dönüş olmamalıdır fikri bundan ibarətdir. Yəni, əvvəldən hərəkatın əsas gündəmi Rusiyanın təsir dairəsindən çıxmamaqla bağlıdır. Bəli, açıq şəkildə Rusiya yönümlü orientasiyaya malikdirlər. Təsadüfü deyil ki, Rusiya mətbuatı və Telegram kanallarında bu hərəkata açıq müsbət münasibət sərgilənir. Hesab edirəm ki, burada Rusiyanın böyük rolunun olduğu açıq aydın görünür. Həmçinin müxtəlif Rusiyalı ekspertlər Rusiyadan bir çox insanın Ermənistana nifaq salmaq üçün gəlmələrindən danışırlar. Bir şey bəllidir ki, bu hərəkat Baqrat Qalstanyan kənarda durana qədər xalqın geniş dəstəyini qazana bilməyəcək. Artıq bunun üçün isə çox gecdir. Lilit Dallakyan erməni kilsəsinin Rus pravoslav kilsəsinin təsiri altında hərəkət etdiyini də vurğulayıb. Politoloq revanşist Köçəryan Sərkisyan klanının nümayəndələrinin keçid hökuməti qurulması çağırışlarına da diqqət çəkib. Əgər müvəqqəti hökumət qurulacaqsa, və keçmiş hakimiyyətlərlə əlaqəli şəxslər vəzifə alacaqlarsa, azad və ədalətli seçkilər də unudulmamalıdır. Çünki Baqrat Qalstanyanın yanında duran şəxslər seçkiləri saxtalaşdırmaqda ittiham olunur. Dallakyan əmindir ki, revanşistlərin baş nazir Nikol Paşinyana etimadsızlıq prosesi uğursuzluğa düçar olacaq. Çünki bu prosesə başlamaq üçün onların kifayət qədər səsləri yoxdur. Fors major vəziyyəti yaranmasa, hakim partiya daxilində Paşinyanı sui-qəstlə dəyişməyə cəhd edilməyəcək. Belə bir senarini mümkünsüz hesab edirəm. Əksinə həmin qüvvələr istəmədən Paşinyanın reputasiyasını qaldırırlar, çünki ağ-qara siyasət hakimiyyətə faydalıdır. Dallakyan sabit prezidentlər Robert Köçəryan və Serj Sərkisyanı qatil və cinayətkarlar adlandırır. Və Qalstanyanın onlara haqq qazandırmaqdan başqa heç bir iş görmədiyini qeyd edib. Onu da qeyd edək ki, Ermənistandakı aksiyalarda polis, Asala terror təşkilatının üzvü, Türkiyənin Los Angeles-dəki konsulu Kemal Arikanı qətlə yetirən Hamdik Sasunyanı saxlayıb. Sputnik Armeniyanın xəbərinə görə o da etirazların arasında olub. 1982-ci ildə Asala terror təşkilatı Türkiyənin Amerika Birləşmiş Ştatlarındakı konsulluğuna qarşı terror aktı törətmişdi və Asala terror təşkilatının üzvü qatil Hamdik Sasunyanın Baqrat Qalstanyanın rəhbərlik etdiyi aksiyalardakı iştirakı bir çox qaranlıq mətləblərdən xəbər verir.